gün gəlirsiniz bağçaya. Qusarda epidemioloji vəziyyət sabitdir. Sakinlər arasında yuxarı ətrafların kəskin respirator virusu yayılsa da bu təhlükəli həddə deyil. Məktəb və bağçılarda qripə yoluxma halları aşağı səviyyədədir. Ağırlaşma halları baş verərsə həmin müəssisədə dezinfeksiya işlərinin aparılması mümkündür. Bunun üçün dərman vasitələri də mövcuddur. Təxminən uşaqların 5-6 faizi həmin dediyim yuxarı tənəffüs yollarının kəskin infeksiyalarla xəstə uşaqlar var. Onlar evdədirlər, onlar dərsə, bağçaya buraxılmır. Virusun qarşısını almaq üçün xəstəliyə yoluxan şəxs cəmiyyətdən təcrid olunmalıdır. Onun insanlarla daha çox ünsiyyətinə qadağa qoyulmalıdır. Xüsusi ağırlaşma hallarında isə xəstə müalicəsini ev şəraitində deyil, xəstəxanada almalıdır. Qripə yoluxan şəxsin sağalması üçün gigiyenik qaydalara əməl etməsi də şərtlərdəndir. Öz gigiyenasına fikir verməlidir. Əllərini tez-tez yumalıdır. Asqıranda, öskürəndə ağız burnunu dəsmalla, ya salfetlə tutmalıdır. Həmin salfeti ayrıca qaba atmalıdır. Evdə təcrid olunmalıdır. Çoxlu maye içməlidir. İsti saxlamalıdır özünü. Ötən il Qusarda 1245 nəfər 1 yaşa qədər uşağa 11 adda peyvənd vurulub. Bu peyvəndlər əsasən qızılca, hepatit B, difteriya və digər xəstəliklərin yayılmasının qarşısını almağa xidmət edir. Elnur Abdurrahmanlı, Vaqif Nurəhmədov, Qusar.